Komanda da əhval-ruhiyyə yaxşıdır. Baxmayaraq ki, yəni internet oyunda son dəqiqələrdə məğlub olduq. Yəni buna baxmayaraq, yəni toparlanmışıq. Artıq Sumqayıtla oyunu fikirləşirik. Hər şey öz qaydasındadır. Məşqlərdə də yaxşı iştirak edirik. Məşqçimiz bizdən razıdır. Yəni oyuna olan hazırlığımızdan razıdır. İnşallah bu oyun əlimizdən gələn eləyəcək ki, bu qara zolaqdan çıxaq da, yəni ki, neftini əvvəlki günlərə qaytarmaq üçün əlimizdən gələn eləyəcək ki, yəni azarkeşlərimizi də sevindirək.